Dostlar, indi biz Məhərrəm bəylə söhbətlərimizi eləyəcəyik, amma sizdə də xahiş edirəm. Lütfən seçki ilə bağlı zəng eləyib münasibətinizi bildirin. Bizim dövlətin taleyi həll olur. Yəqin özü görürsünüz ki, son vaxtlar istər dövlət televiziyalarında çıxış eləyən rəsmi adamlar, deputatlar, nə bilim, məmurlar, eləcə də sizə bugünə qədər müxalifət partiyası kimi, onun sədri kimi sırınan və özlərini təqdim eləyən adamlar efirlərə çıxıb İlham Əliyevin əvəz edilməzliyinə sizi dandırmağa çalışırlar. İlham Əliyevin əvəz edilməzliyinə və güya onun alternativi yoxdur, güya o hər şey o eləyib ölkədə, ondan başqası yoxdur, ölsə Azərbaycan öləcək, batacaq. Xalqın şuuruna, şuur altına bu ideyanı yer etmək istəyirlər. Və Məhərrəm bəyini bilirsiniz də bu metodu, siz də əla bilirsiniz, siz də bu deyək ki, sahədə çalışmışsınız uzun müddət. Neyin illə? Güya əhalinin fikrini soruşurlar. Yolda gedənlərində belə gedir soruşur. Kimdir deyib, kimi namizəd görürsün? Əlbəttə İlham Əliyevi. Başqası necə ola bilər? Başqası necə ola bilər? Yaşlısı qocanı. Baxın, o siyasət davam etdirilir. O siyasət, hansı siyasət? Sənin nə qədər yaltaq, yaramaz, alçaq millət olduğunu sənə təzədən təlqin eləməyə çalışırlar. Qardaşım, bir insan onu acından öldürən adama necə yaxşı deyə bilər? Soruşam sizdən. Bir insan, bir dövlət, bir prezident sənə uşaq pulu vermirsə, sən necə ona təkdə səs verə bilərsən? Soruşam sizdən. Bilir ki, mümkündür mü? Bu sağlam məntiqə sığır mı? Səni işsiz qoyan bir adama sən necə səs verə bilərsən? Sənin malını, mülkünü, ömrün boyu qazanıb dırnaqlarınla, kirpiklərinlə qurduğun evi, tikdiyin evi, rəsmi qeydiyyatı almayan bir adama sən necə prezident deyə bilərsən? Nə ləhəqəsi adamsan sən? Sənə kirik var yoxsa yox? Buna dünya baxır. Dünya bizi bilir ki, ölkəmizdə nə vəziyyətdir. Dünya bilir, baxır, deyir, bu adamın ləhəqəsi adamının şəxsiz adam, də bu. Bunun başına bu qədər oynasın bu adam. Deyir, nədərsən, ondan başqa prezident var. Təbii ki, bizim xalqımızın mövqeyi deyil. Amma hər bir millətin sesində belə varaq yaltağı, yarınanı, qorxağı, tülküsü var. Məhz bunları seçirlər. Deyək ki, 100 adamdan soruşurlar. Mənə kim adamısan, soruşan kimi deyir, nə? Rədd olsun İlham Əliyev. Onlar prezidentə ki, o quldurdu. Zəbd eləyib və getməli daha cümiyyətdən. Orasını kəsir. Keçir Hüseyin Qulya, o deyir, yaşasın balam qurban, dədən qurban, onu yapışdırır ora. Və yalnız yaltaqları sənə görsədir, gözündə bir-iki dənə belə də müstəqil söz demək istəyir, atır, obyektivliyi sizə təqdim edir ki, güya bu obyektivliyi sorğu kesilibdir. Sorğunun nəticəsində, hətta kimdə yalla o cümdən bir nəfə deyir ki, seçki olsa 99% İlham Əliyev deyir qalib gələcək. Onu belə çıxı ki, bizim millətin şərəf qə ləyəqəti yoxdur da. Əgər ona zülm verən bir adama 99% yox, 51% səs verirsə, deməli, şərəfi yox da bir millətin. Bir millət ona əzaf verən kişilər, bir əgər prezidentin idarəçiliyi dövründə 70-ə qədər qazi intihar eləyibsə, onu seçmirlər, onu asırlar, onu tutu, həbs edirlər. O prezidenti həbs edirlər. Sən necə idarə edirsən ki, vətən uğrunda gedib o sağlamlığı verən adamlar, qazi olanlar intihar edirlər. Sən buna cavab verməlisən. Ay, nə bilim, torpağı belə aldı. Elə bir ki, bu at belində gedib döyüşübdü, təhbətə nəsə eləyib. Nəslindən bir dənə qazi yox, bir dənə şəhid yox. Nə özü döyüşüb, nəsli döyüşübdü. Qarabağın azad edilməsini, dostlar, İlham Əliyevin ayağını yazmaq ən böyük tarixi saxtakarlıqdır. Ona mı bilsin? Ən böyük tarixi saxtakarlıq. Biz İlham Əliyevə ölkənin daxilində vətəndaşların həyatı ilə bağlı apardığı siyasətə görə qiymət verməliyik. Nə qiymət verirsiniz, zəngin sözü deyin.